limonotu. Limonotu ətirli, müalicəvi bitkinin adıdır. Onun xoş rayihəli limon ətri vardır. Bu bitkinin hündürlüyü 1,5-2 metrə çatır. Bəzən də azacıq çox olur. Ucu iti, sadə yarpaqları 7-10 santimetrə çatır. Yarpaqları bu bitkinin müalicəvi hissəsidir və limona bənzər iyi vardır. Yarpaqları yayın sonlarında toplayırlar. Limonotu bitkisi yarpağının pudrası ətirli, azacıq isə acıdır. Hazırlanma qaydası. Qəhvədən qaynadıqdan sonra bir miqdar limonotunu çini çaynikə əlavə edib 5-10 dəqiqə dəmləmək lazımdır və hazır olduqdan sonra onun gözəl rayihəsindən ləzzət alın. Limonotunun çoxlu müalicəvi xüsusiyyətləri vardır. Bu bitki yuxarı temperaturu salmaq, sakitləşdirici, çöpə qarşı və həzm sistemində aktivlik xüsusiyyətlərinə malikdir. Əgər əsəblərimizi sakitləşdirmək istəyiriksə, bir miqdar limonotu içmək yetərlidir. Bu dəmlənmiş çay əsəbləri tam sakitləşdirmək iqtidarındadır. Bu bitkinin efiri qida məhsullarında müxtəlif ətirlərin hazırlanmasında istifadə olunur. Limonotu Avropa ölkələrində bağlarda geniş miqyasda əkilən bitkilərdən biridir.